Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin daim vurğuladığı kimi, Azərbaycanda dövlət siyasətinin mərkəzində məhz Azərbaycan vətəndaşı dayanır və bütün dövlət siyasəti də vətəndaşların həyat tərzinin, rifahının yüksəldilməsinə yönəlmişdir və asan xidmət də məhz vətəndaşların vətəndaşlara xidmət, vətəndaşlara yönəlik bir xidmətdir və bu xidmət innovativliyi, müasirliyi özündə ehtiva edir və asan xidmətin yaranması Cənab Prezidentin təşəbbüsü ilə yaradılmış bir xidmətdir və sırf Azərbaycan məhsulu. Yəni ki, asan xidmət modelində başqa hər hansı bir digər ölkədə belə bu modeldə, sırf bu modeldə təşkil edilmiş bir xidmət mövcud deyil. Yəni xidmətlərin bu cür innovativ, müasir, səmərəli formada təşkil edilməsi və bu model demək olar ki, tam əminlə demək olar ki, bir Azərbaycan ixtirasıdır. Və Azərbaycan ixtirasıdır və təqdirə layiq hallardan biridir ki, artıq Azərbaycan ixtirası, asan xidmət təkcə Azərbaycanda deyil, digər ölkələr tərəfindən də artıq marağa səbəb olur və bir çox ölkələr, beynəlxalq təşkilatlar bu Azərbaycan məhsulunun, Azərbaycan ixtirasının digər ölkələrdə, həm öz ölkələrində, həm digər ölkələrdə tətbiqi ilə bağlı maraqlanırlar və əlbəttə ki, yəqin ki, bununla bağlı tərəfimizdən də işlər aparılır və yəqin ki, bu barədə sizlə yaxınlarda məlumatlandıracaq.